İbrahim Bey Məhdin Zeynəddin oğlum, 19 noyabr 1999-cu ildə Cəlləbat rayonunun Hacızava kəndində anadan olub. O, 2014-cü ildə doğma Hacızava kəndindəki ümumi orta məktəbin 9-cu sinifinə, 2016-cı ildə isə Revaniyə kənd tam orta məktəbinin 11-ci sinifini müvəffəqiyyətlə bitirib. Hərbi xidməti 2017-ci ildə gedən İbrahim Bey Məhdin xidmətin sustayanaq hissədə keşfiyyatçı üçün yerini yetirib. O, nümunəvi xidmət etdiyi üçün ona əskəri borcun verilişdən sonra qalıb, müddətdən artıq xidmət etmək təşrif olunur. Qəlbi vətənpərvər eşqi ilə döyünən Elməddin hərbçi olmaq qərarına gəlir və təlim təhsil mərkəzində cizidə kursu keçir. 2020-ci yanvar ayında en sayda hərbi hissədə cizid üçün fəaliyyət göstərməyə başlayır. Vətən müharibəsinin ilk günündən hərbi əməliyyatda iştirak edən Elməddin Füzuli və Zəncə istiqamətindəki ağır döyüşlərdə düşmən hərbi texnikasının canlı qüvvəsi məhv edilməsində rəşadətli göstərmişdi. O, Hadrut uğrunda aparılan vuruşmalarda yaralı əsgər yoldaşlar döyüş meydanına çıxararkən düşmən cülləsinə tuş gəlmişdi. İbrahimli Elməddin Zeynəddin oğlu 17 oktyabr 2020-ci ildə Füzuli uğruna gedən qızğın döyüşlərdə canından artıq sevdiyi vətənin bütövlüyü naminə qəhrəmancasına şəhid olmuşdu. Elməddin ailənin tək oğlu 3 bacının yeganə qardaşı idi. O, ölümündən sonra prezidentin müvafiq sərəncamları ilə vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilmişdir.